Xocalı soyqırımı qurbanlarının xatirəsini yad etmək məqsədi ilə Şəkidə ağac əkmə aksiyası təşkil olunub. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə keçirilən Xocalıya Ədalət Beynəlxalq Kampaniyası çərçivəsində təşkil edilən aksiyada şəhər rəhbərliyi, idarə və müəssisələrin, hüquq mühafizə orqanlarının əməkdaşları, eləcə də gənc fəallar iştirak ediblər. Aksiya zamanı Heydər Əliyev mərkəzinin ərazisində və Şəki Qax-Zaqatal avtomobil yolunun kənarında Xocalı faciəsinin 613 qurbanının xatirəsinə 613 ağac əkilib. Əsasən tuya və digər həmişə yaşıl ağaclara üstünlük verilib. Xocalıya dəstək beynəlxalq ağac əkmə kampaniyası keçirilir. Bugün burada gördüyünüz bu parkda yaşıllıq zonasında 613 ədəd ağac əkilir. Həmin ərazi Şəki şəhər Heydər Əliyev mərkəzinin yaşıllıq zolağındadır. Buradan demək olar ki, həmin ərazi Şəki-Zaqatala-Qax yolunun üstündədir. Buradan keçən hər bir azərbaycanlı bu ağaclara, bu yaşıllıq zonasına baxdıqda mən elə bilirəm ki, bütün Xocalı şəhidlərini də bir daha yad etmiş olacaqlar.